Bakıda taksi sürücüsünə qarşı quldurluq olub. Uxuaz xəbər verir ki, hadisə Xətay rayonunda qeydə alınıb. Belə ki, Qazax rayon sakini 1987-ci il təvəllüdlü Bağurov Arzuman Ramizoğlu axşam saatlarında taksi fəaliyyəti ilə məşğul olduğu Opel markalı maşında sərnişinlərin hücumuna məruz qalıb. Sərnişinlər Bağurovun sifət nahiyəsinə yumruqla zərbə endirdikdən sonra boğazında olan gümüş boyunbağı, 88 AZN pulu və bir ədəd Samsung markalı telefonu götürüblər. Axtarış nəticəsində məlum olub ki, hadisəni Gəncə şəhər sakini 1972-ci il təvəllüdlü Ələkbərov Sahib Könüloğlu və onun tanışı Emil adlı şəxs törədib. Ələkbərov saxlanılıb, Emilin axtarışları davam edir. Fakt araşdırılır.